Bismillahir rahmanir rahim. Allahın rahmeti ve selamı Resulullah'a, âline ve sahabelerine ve men velâ. Muhammed ibn İsmail el-Buhari rahmetullahi aleyh. Seyyid Buhari namlıxta burada biz hayız nisbətli məsələlər haqqında toxunulacaq. Bu gün İmam Buhari rahmetullahi aleyh, ayol kişi hayızdən yuyunmaqçı bolsa, çaşınninki məş öyməsini çuvamda çumamda deydi. Uyuyan bolsa çaşnı çuvamda çumamda. Bir qism <laughs> ulemala bu vacibmi vacib emasmı? Yəki mustahabm degandek masallar haqida ixtlob qilgan lekin hadisda hadisdada imom buxoriyniki keltugan bu hadisniki shakli bir xil vojibni iboatlaydiganda turdi balki ammo biz hadisniki konkret e, avalini, biz hadisniki koнкретoo' e, ham yaxshi bu uch yuz o'n yettinchi numrli hadiс imаm buxari раhlh bizga ubaydulla yoki ubay ubaydibi ismoil degan kishi hadиs so'zlab bergan edi dey dey deydi bu zot ejrya elliginchi yilra o'lib e, ketgan imom buxoriyniki buyuk ustozlardi obay ismoil e, muhammad qurb deb nom bilan mashhur Yani abu muhammad il de e, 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 kufi nomi bilan mashhur kufi kufida yashagan ammo bu odamniki ismitigi kelib chiqishi quraysh qabilisidan keyin ud aralashgan kishilardida baza ibn deyldio qatarlıq bir qism ulmaları öquyan şuları nəql rivayet edən Abu Adem Nikoy şagirdləri məsəl İmam Buxari, Abu Hatim, Muhammad ibn Ali Xazzaz qatarlıq, ayın dövrdəki danıq mühəddislər. Amma ulmaları bu kişilərin bahasında ishencilik deyilən bahaları əsasən ulmaların bu kişiləyə yığdığı. Nimışqa bu adamı xəbər deyimiz digan xəbər degan eyni vaxtdan bu şü Qureyşlərnin içində işte Xəbar ibn Əşvad yoki habbar ibn sufiyan isimlik a vaqtiniki bir kishilar o'tganda bular mhabbar i asat degan sahoba bo'lgan bu odam musulmon bo'lgan Ya'ni birsi habbar ibn suf degеn kisi habaistonga hijrat qilgan bir sahoba ishkii sahoba demak mushu iki sahobaniki birsiga nisbat berilganda, birliganda mushu qurayslarniki bani asad jamati Əşonaşdıq e bu adam nə var, həbər deydi özünki məşə e, çon bolsə səhabi həbər qıdışqışqı. Amı e, bu zət dedi bizə Əbu Suha hadis söyləpbərgən idi dedi. Əbu Suhanın tərcimə albaşta ötən Həmmad ibn Əsumə Əl-Həşimi bu kişi Quraysh cəmiətindən. Bu kişi Əişamdən. Əişam Quraysh cəmiətindən. Əişam ibn Urva bu kişi dadistin Urvat ibn Zubeyr din, Urvat ibn Zubeyr amcası ayşanımızdan. Bu ayal çınaq deydi də biz

bir qis la bu yerda ayni vaqtadaki shu qurayshiklar bo'lsin mayli johilyatki kofirlar bo'lsin haj oylarida umr qilishga bo'lmaydi deb Payg'ambar pay'ambarsalam bu johiliyatni bu qoldiqlarni tup yulduzini yo'qtitish uchun bu avalni yo'li qo'ygan ya'ni haj oylarida ehrom bog'lashni o'ttirib qo'ygan degan a janob rasulullohniki bu yerda had haydigan men

bizim də məbuddiki məzmun müşahidə toy lidə çünki əcəgə ihram bağılmaqçı olğan adam joqum jünüdü jünüş joqum sünnət əməllərindiki bir əcəgə ihram bağlığa vaxtıda jünmaqçı olğan adam indi peyğəmbər s.c.s.nı göstərmis bo'yca çişini chuş taraş məslisin peyğəmbərimiz buyuruyatdı demək imam buxari r.a. peyğəmbərimiz jünə vaxtıda 5ini chuş buurdi deyib müşahidiki məzmunu əsas qıb durub Ülümala, müşövü, çayışını, ülümala, yaq, bu apne biadı oturub qoyğan. Şuğlaşca bir qism ulamala məşəyəni vaxtında çayını, öyməsini, çuşunu vacib deyib qorğan. Bir qism ulamala yəqin bu müstəhab deyib qorğan. Bunu öz ornunda bayaq qılıb ötmüz. Amma Ayşa anımız deyirdi, mən şunda qıldım, Rəsulullah deyəndə qıldım. Hasbə kəçisi, hasbi deyən hazırkə Kəbənin ətrafındakı, yəni Məkkədə -Mək -Mək yaşayışqan Cəfriyə deyilən çox bir rayon var məna ilə beytlərinin ortada. Şu orun şu. Akam ya qərindişim Abdurrahman ibn Əbu Bekirni mənimlə birge yoluq səp qoydu dey biz tənəmi çıxdıq. Ayşə məs şu şu hazırda. Şu yerdə ihram bağladım. Burunq ihramımın ömrəmnin orununu şu yerdə toliq qıldım da ihram baldım. Yani Am ne Hisham deydi Hisham ibn Urva. Bu yerdə nə hədiyyə yoxdur, nə ruz şu yoxdur, nə sadiq yoxdur. demakchi bo'g'ini ashu umrsini buzmay turib bilams umrini ichiga ka, hajni qotlab kirdida buyda ya'ni bu almashtiryotgan amal bor bu era umirni hajga almashtiryaptida bu jarayonda bunina yo hadiya bekitilmagan yoki ro'za bekitilmagan yoki sadqat bekitilmagan demakchi degan gap ishamni gapi bir huse shnishu gapini tushanma yomon ta bu nə məqsədi digənlərini bilməyimiz. Əməliyyatda ömür qığ adam, ömürdən qığ adam, yəki məslən ömürə ehram bağlığ adam, çoqun bu yerdə qan gəlidi bu yerdə deyib qorğan. Bir qüsür məud mal deyib də, yox, qələbmə İbnə Səmin Rahmatullahı Alayhi naqtabdı. Adəti belgilənən hədiyyədən başqa oşuqça bir hədiyyə bəxtilməyən, yəki sadəqət ruz bəxtilməyən yə pidiət sünnəğən.

şunu məqsəd qıb qalğan buluş ehtimalı məba deməkçi baş kərak İbnü Səyymin rəhmətullahələyin nəzərində. Amma İbn Hişamın bu sözünü çəndirişdə Ən-Mərişə Kəşmiri rəhmətullahəley İbn Hişamın özünə bədə özürlük buan qığan. İbn Hişamğa bu Rəsulallanınki ayollar namından Kəla Hədiq qallığı Kəla Oğuzqallığı Kəbəyə atar. Bu məlumat yetməğan buluşu mümkün. Çünki Rəsulallanın ayollar namında Hadi boğuzluqallığı beytlaq atab. Bu yetərlik idi. İnsan bunu düşünməyən, yəki insan bunu bilməyən bölücük mümkün. Tap qarıq. Bu yəni təqət hədiyə Ayşənin özünün eqdar tilığında müstəqil halətdə atılğan emas. Aşığınışqı bu əvvəl təmiz düşüncük buğun ehtimal deyiləndik məzmullarını oturuq yoxlan. Əməliyyatda həjdə, bu ömür qıvam, qoqun qan qılış o mühim bir nöqtələrini keçib. بو أدس باش تبرقر وتكن مش نجاك بوغي وصلى الله على نبينا محمد وعلى آله وصحبه أجمعين